dəqiqələrdə Ermənistana xüsusi qərar qəbul edilib. Oxu24.com Ermənistan mətbuatına istinadən məlumat verir ki, Ermənistanın Müdafiə Nazirliyində bir nömrəli hazırlıq elan olunub. Nazirliyin bütün əməkdaşları təcili olaraq iş yerlərinə çağırılıblar. Hörmətli izləyicilər, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Erməni tərəfinin işğaldan azad edilmiş Hadrut ətrafında törətdiyi terror əməllərindən sonra Azərbaycan ordusu keçmişdə eyni adlı rayonun inzibati ərazisinə daxil olmuş. Hazırda isə Xocavəndin tərkibində olan köhnə tağlar və Çaylaqala kəndlərinin yaraqlılardan təmizlənməsi əməliyyatını həyata keçirir. Bu haqda erməni mənbələri bildirir. Məsələ burasındadır ki, noyabrın 10-da üç tərəfli bəyanat əsasında hərbi əməliyyatlar dayandırılanda həmin kəndlərdə hələ erməni yaraqlı dəstələri qalırdı. Lakin kəndlər hər tərəfdən Azərbaycan ordusunun nəzarətində idi, çünki həm Hadrut, həm Cəbrayıl, həm Laçın istiqamətindən köhnə tağlara və Çaylaqqalaya gedən yollar işğaldan azad edilmiş ərazilərdən keçir. Bununla belə Laçının Tursu kəndi istiqamətindən bu kəndlərə dağlıq meşəlik ərazilərdən keçən ancaq yüksək keçid qabiliyyətinə malik nəqliyyatın hərəkət edə biləcəyi yol var. 2020-ci il noyabr ayının 26-da işğaldan azad olunmuş Xocavənd rayonunun Sur kəndində Müdafiə Nazirliyinin həmin ərazidə xidmət aparan hərbiçilərinə ermənilərin qəfil hücumu nəticəsində 3 hərbi qulluqçumuz öldürülmüş. 2 nəfər yaralanmış dekabrın 8-də həmin rayonun Hadrut qəsəbəsi yaxınlığında rabitə qurğularının və ötürücü avadanlıqların quraşdırılması işlərinin aparılması zamanı bir hərbi qulluqçu həlak olmuş və Azərsel şirkətinin əməkdaşı ağır yaralanmışdır. Qeyd olunan nəzərə alaraq Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidməti həmin ərazidə antiterror əməliyyatı keçirmək məcburiyyətində qalıb. Qeyd olunan nəzərə alaraq Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidməti həmin ərazidə antiterror əməliyyatı keçirmək məcburiyyətində qalıb. Ermənistanın bəzi rəhbər şəxslərinin və erməni kütləvi informasiya vasitələrinin bu kimi hallara görə Rusiya sülh məramlı qüvvələrinə və Azərbaycan tərəfinə qarşı əsassız iddialar irəli sürməsi qəbul edilməzdir. Ermənistanın paytaxtı Yervanda bu dəqiqələrdə əsl müharibə hazırlığı gedir. Oxu24.com xəbər verir ki, Hadrutda baş verən təxribatdan sonra Rusiyanı ittiham edən baş nazir iqamətgahının önünə hərbi texnika və çox sayda xüsusi təyinatlı cəlb edir. Son dəqiqə. Türkiyə İrana nota verdi. Oxu24.com xəbər verir ki, Erdoğanın arazı zorla ayırdılar şeiri ilə bağlı qalmaqal böyüyür. İranın Ankara'daki səfiri Muhammad Farazman Türkiyə Xarici İşlər Nazirliyinə çağırıldı. Ermənistanın prezidenti Armen Sarkisyan Hadrutda baş verən hadisələrə görə parlamentin təcili iclasına çağırıb. Yenyavaz.com xəbər verir ki, bu barədə Sputnik Armenia məlumat yayıb. Bildirilib ki, Ermənistan prezidenti Hadrutda baş verən hadisənin səbəbini və həll yollarını araşdırmaq üçün parlamentin təcili və xüsusi iclasına çağırıb. Sarkisyan həmçinin Qarabağda baş verənlərin erməni xalqına doğru şəkildə çatdırılması üçün Ermənistan Müdafiə Nazirliyi və Xarici İşlər Nazirliyinə müraciət edib. Qeyd edək ki, 11 dekabrda ermənilər Hadrutda azərbaycanlı hərbiçilərə qarşı silahlı təxribat törədiblər. Təxribat nəticəsində bir hərbiçimiz yaralanmışdı. Daha sonra Azərbaycan ordusunun Hadrutun 2 kəndi, Böyük Tağlar və Çaylaqqala kəndlərində meşələrdə qalan bir qrup erməni silahını zərərsizləşdirmək üçün əməliyyata başladığına dair məlumatlar verilmişdi. Rusiya sülh məramlı qüvvələri Qarabağda ərazini minalardan təmizləməyə davam edir. Yenyavaz.com xəbər verir ki, bu barədə Sputnik məlumat yayıb. Bildirilib ki, gün ərzində 12 hektara yaxın ərazi təmizlənib, 130 binaya baxış keçirilib, 172 partlayıcı obyekt aşkar edilərək məhv edilib. Qeyd edək ki, Rusiyalı mütəxəssislər Qarabağda bugünə qədər 150 hektardan çox ərazini və 32 kilometrə yaxın yolu partlayıcı qurğulardan təmizləyib, 4.7 mindən çox partlayıcı obyekt aşkarlanaraq zərərsizləşdirilib. Ermənistan Müdafiə Nazirliyi Azərbaycan Silahlı Qüvvələri tərəfindən Qarabağda yenidən hərbi əməliyyatların başlanması barədə məlumat verib. Bu barədə RIA Novosti xəbər yayıb. Həmçinin separatçı birləşmələrin münasib tədbirlər gördüyü iddia edilir. Öz növbəsində Sputnik Ermənistan Hadrut ətrafında iki kəndin Ermənistan tərəfinin nəzarəti altında qaldığını, lakin bu ərazilərə gedən bütün yolların Azərbaycan tərəfinin nəzarətində olduğunu, bu səbəbdən kəndlərin anklav olaraq qaldığını qeyd edib. Azərbaycan ordusu bu istiqamətdə hücuma keçib. Xatırladaq ki, ötən gün erməni tərəfi Hadrutda təxribata əl atıb və nəticədə Azərbaycan ordusunun bir əsgəri yaralanıb.
Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur edildi. Onlar bunu heç vaxt könüllü imzalamazdılar. Biz onları məcbur etdik, Minsk qrupu yox. Biz Prezident Putin. Bu, reallıqdır. Prezident Putinin müdaxiləsi və səyləri olmasaydı, bugün ehtimal ki, vəziyyət başqa cür olardı. Yeni Avaz.com xəbər verir ki, Prezident İlham Əliyev ATƏT-in Minsk qrupunun Fransadan olan həmsədri Stefan Viskontini, ABŞ-dan olan həmsədri Andrew Schoeferi, Rusiyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Mikhail Boçarnikovu və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anji Kaspiki qəbul edərkən deyib. Dövlət başçısı bildirib, Minsk qrupunun həmsədri olan ölkələrin prezidentlərinin bəyanatları olub. Məncə bu təxminən 10 il əvvəl baş verib. Biz həmin bəyanata dəstək verdik, çünki o müəyyən ümidlər yaratdı. Onlar birgə bəyannamə ilə çıxış etdilər və bildirdilər status quo qəbul edilməzdi. Biz dedik, bəli, yaxşı bəyanatdır, gəlin onun üzərində işləyək. İndi isə bunu Ermənistana deyin. Mən sizə və sələflərinizə nə qədər deyirdim ki, gedin deyin ermənilərə çıxsınlar, onlara təzyiq göstərin. Mən ölkələrinizin yüksək rütbəli rəsmilərinə bunu dəfələrlə deyirdim. Gedin deyin onlara təzyiq göstərin, hələ ki, gec deyin. Lakin nə baş verdi? Müəyyən vaxt keçdi, ölkələrinizin liderləri bu sözləri dəyişməyə başladılar. Onlar artıq status quo-nun qəbul edilməzliyi barədə danışmadılar. Onlar dedilər ki, status quo dayanıqlı deyil. Bu, o deməkdir ki, status quo onlar üçün qəbul ediləndi. Bunu hansı başqa formada izah edə bilərik? Onlar Akvildə, Muskökədə söylədilər ki, status quo qəbul edilməzdi. Sonra da onlar dedilər ki, status quo dayanıqlı deyil. Bu, o deməkdir ki, status quo artıq qəbul edilir. Bir çox siyasətçilər hesab edirdilər ki, sülhün qorunması üçün yeganə yol status quo-nun qalmasından keçir. Biz isə bunu dəyişdik. Biz göstərdik ki, status quo güc yolu ilə şücaət, müdriklik, siyasət səylərin səfərbər olunması, Azərbaycan xalqının həmrəyliyi, Azərbaycan hökumətinin iradəsi, Azərbaycan xalqının əzmkarlığı, Azərbaycan əsgərinin müzəffərliyi sayəsində dəyişdirilə bilər. Haqlı olduğumuzu göstərdik. Sonradan isə əlbəttə Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur edildi. Onlar bunu heç vaxt könüllü imzalamazdılar. Biz onları məcbur etdik, Minsk qrupu yox. Biz Prezident Putin. Bu, reallıqdır. Prezident Putinin müdaxiləsi və səyləri olmasaydı, bugün ehtimal ki, vəziyyət başqa cür olardı. Lakin biz planlaşdırdığımıza nail olduq. Biz işğal olunmuş bütün 7 rayonumuzu qaytardıq. Biz qədim Azərbaycan şəhəri Şuşanı qaytardıq. Biz Hadrut qəsəbəsini qaytardıq. Xocavəndin bir hissəsini qaytardıq. Suqovuşanı və digərlərini qaytardıq. Əslində planlaşdırdığımıza nail olduq.